Buyur. De facto prezidente de İlham Aliyev. Ayıbdır. O gün şimdi Amerika Sefirliğinde protest edip atasının azadlığını talep edip de. Ne söğüş söğmeyip bir şey eylemeyip. 7 yılda atası o hasta içeride de. Maşından adam vurup da padumuş. Bak su çayını vurup da. 9 yıl slok vermişsiniz. 7 yıl diyece orada hasta. Eyle amiyiz de olmur olmur. Yok yok. F bir 6 defa olur da bence. Her yıl olmasa da 1 yıl olmur. Kalan her yılda F fermanlı olur. Nücel bir de F fermanları o o Mehmetov Eleşber'e düşmüyor ki onun kızı da Cəhfəsidir, dendi bir tane günahı var Cəhfəsidir, Əli Bey'in dəstəsidir. Hə. Gəlib orada ne, neydi? Atasının azadlığının şeylerdi. Üç tane indi o tifiliyle attız onu işten bayrağa. Dova. Kimdi? Könül Mehmetov Eleşber kızı. Geçen hafta ikinci gün Amerika Sefirliğinin yanında atasının azadlığını tələb edildi. Üç tane de iqit böyüdürdü. Sabah əskərliyə götürüb apardı sen. İndi o uşaqlar ne yiyecek? Götürüb attız işten de o kızı bayrağa. Parnikte işleyirdi de mi? Muzlu fəhlə. Yoldaşı cəhvəçi, özü cəhvəçi, cəhvəçilərə iş olmaz. Başa düşdüyüm ona. Cəhvəçilər türmə. Asobunu Elçi Bey'in cəhvəçiləri. Ayıbdır, vallahi ayıbdır. Gel, o biri caban oğlanı, gəncliyi o heçə, gəncliyi üçün məhv eləmişsiniz. Adam danışmaq sənə. Elmətlindir. Yox, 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 şəxsən tanıyordum. Bir 6 dəfə onunla görüşüm olub. Necə, necə deyim sən, tərbiyəli, o, savadı o da bilmirəm nə savadı var, amma tərbiyəli oğlan. Sən ona indi götürdülər, nə statiyası, terörist statiyası. Sabah onun dalında kim duracaq, o terörist statiyası? Sabah o terörist statiyasından hansı qonaqlar bura gələcək Azərbaycana? Azərbaycan düşəcək terörist ölkələr siyasına. Vallahi nə bilim, hərdən başla işlədim də. Olmadı ki, cinayet məcəlləsi əlinizdə hələ belədən belə zırdıyırsınız, qırmıyırsınız. Her şeyin tarihi var da bu statyaları verəndə bu cinayet məcəlləsindən bir yaxşı-yaxşı bir şey. A, bu için cəhvəçilər nə ilə qabaq tutulurdular? Qumbara cibində çıxırdı ya da ki nə şeydi, mən şeydi. Da, bu nedir? Cavan oğlanı götürdüm həyatını, onu heç elədi. Bu birileri o parlament nədir o? Parlamentə hücum, parlamentə hücum. Hə, müqayyət olur. Uşaqlar da nə istəyiblər səndən? Müharibəyə getməkdir, Qarabağa azadlıqdır. Ona göre sırla qırla günə, dört qrupaya bölgünə, dörd ay həyatlarını içeride saxlayıb. Vallahi ne deyim ben? Gözün vallahi Allah'tan qorxum. O kızı bu saat çöreksiz koymuşsunuz. Üç tane uşağına indi. Allah'tan zaten qorxmurlar. Ne Allah'tan qorxmalı? Ben sözüm yoktu bunlara. İlham Əliyev memurlarına düzgün yol göstermeyeb. Ne Allah'tan qorxmalı? Əsir öküçələrdə. Bizim pulumuz ardaydı, afilyasiya türmə, afilyasiya türmə. Heç kəs bax verişə, İlham Əliyevin koyduğu memurlar heç kəs qulaq asmıyor. Əsirəm İlham Əliyevə telqrama vurmaqdan, əsirəm Mehriban xanıma telqrama vurmaqdan. Ve bu dövlətə kim başçılıq eləyir? Biz İlham'dan gözlüyürük ki bizim işimizə baxsınlar. Bu ne belada düşmüşəm Azərbaycana kim baxır? Kim baxır? Gedin onun yanına. Yazık bir servizler sütü kanunu. Heç kəs sütü kanunu yoktu burada. Türmə afiliyasiya, türmə afiliyasiya. Heç kəs işe baxmıyor. Bax neyler? Öldürəcəklər, öldürsünlər məni. Uşağın çıxacak türmədən. This is Azerbaijan reality, and everybody say know about this, and all of the world, I'm addressing all of the world, please look at and learn about what's happening, look at every, even an ordinary citizens of this republic are asking for their own elementary human rights. Bu uşağın işine düzgün bakılmasın, gör neler eləyəcək. Türmeye git, bura git. Türmeye, türme deyir, git afiliyasiya. Afiliyasiya git türme, benim şeyim ola. İlham Əliyev, bu nədər şeydir, hara gedək biz? Müzəffər, müzəffər. Mən Suriye qalırdım.